Xoş gördük sizi və hörmətli izləyicilər. 24 dəqiqəlik proqramımızda yenə də sizinlik. Bugün koronavirusdan danışacağıq. Artıq Çini və Cənub Şərqi Asiyanı deyil, məntəqəmizi hədələyən artıq İran İslam Respublikasında, Azərbaycanın ən yaxın qonşusu olan İran İslam Respublikasında onlarla insanın canını almış koronavirusdan. Azərbaycan koronavirusa nə qədər hazırdır? Ölkəmizdə ümumiyyətlə bundan bağlı profilaktik tədbirlər həyata keçirilibmi? Və koronavirusun növbəti inkişaf mərhələləri, onun deməli, bu prosesi hansı dönəmə daxil ola bilər? Bütün bu suallara cavab verməkdən ötürü bugünkü verilişimizə tibb elmləri doktoru professor Adil Qeybulanı dəvət etmiş. Adil müəllim, xoş gördük. Xoş gördük. Adil müəllim, yəqin ki, bizim izləyicilər, mən şəxsən özüm də hər zaman araşdırıram, koronavirusla bağlı insanları düşündürən nüanslar var. Ümumiyyətlə, koronavirusun digər viruslardan fərqi nədir? Bir neçə kəlmə ilə bununla bağlı fikrinizi eşidək. Ondan sonra konkret olaraq ölkəmizdəki prosesə, qonşularımızda baş verən, məntəqədə baş verən proseslərə sizin nöqtə nəzərinizi alaq. Yuxarı tənəffüs yollarında parazitlik edən xeyli mikroorqanizmlər var. Məsələn, adenoviruslar, paraviruslar, rinoviruslar, rikketsiyalar. Elə koronaviruslar da onlardan biridir. İlk dəfə 65-ci ildə keçən əsrin ortalarında ümumi soyuq dəyməsi olan xəstələrin nəfəs yollarındakı yaxmalarda aşkar olunub. Ümumiyyətlə, belə bir sovet dövründə anlayış vardı, kəskin respirator xəstəliyi. Xaricdə buna ümumi soyuq dəymə xəstəliyi adlandırırlar və bunların hər biri bu viruslarının törədir ki, onların içərisində ən çox rol olanlar koronaviruslardır. Onlar mövsümü soyuq dəymə xəstəliyi törədirlər. Həmin 65-ci ildən bu yana koronavirusun tarixini 3 təhlükəli ştam olub. Bilirik ki, viruslar replikasiya uğrayırlar, onlar həyatın qeyri-hüceyrəvi formasıdır və onlar hüceyrə daxilində keçərək, hüceyrənin resurslarından istifadə edirlər və onu hüceyrəni zədələyirlər və o baxımdan da həmin koronaviruslar da bu soyuqdəmə viruslarından biridir və o taca, koronaya oxşadığına yəni, görə mikroskop altında, və mikroskop altında taca və kənarlarında da onun bir şifləri, çıxıntıları var. Həmin çıxıntılarla hüceyrəni o deşir və vibriyon ora daxil olur, hüceyrənin daxilinə. Ona görə adı bu cür adlandırıb. Və koronavirus hər il demək olar bir mövcuddur, yəni mövsümü soyuqdəmə xəstəlikləri törədir. Onun tarixində 3 təhlükəli ştam olub, SARS, MERS və bir də indiki 2019 novel koronavirus, hansı ki, keçən ilin dekabrın 31-də Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən identifikasiya edilib, məlumat verilib. COVID-19 deyilir. COVID-19 da deyirlər, 2019 novel koronavirus da. Ola bilsin ki, gələcəkdə buna SARS-2019 desinlər. SARS bir neçə il öncə yaranmış. Severe Acute Respiratory Syndrome deməkdir, yəni ağır kəskin respiratory sindrom. Bir də orta şərq respiratory sindromu. Middle East Respiratory Syndrome, MERS adlanan bu üçüncü bu təhlükəli ştam. Yəni, situasiya budur. Və ştamın təhlükəli ondan ibarət ki, bu daha yəni, meyillidir ağırlaşmalar yaratmağa, pneumoniya, atipik yaratmağa və ona görə də bu diqqət mərkəzinə gəldi və yaranmış durum da onu göstərir ki, bunun diqqət mərkəzinə gəlməsi təsadüfi deyil. Amma bu gün Çin Xalq Respublikasının Wuhan şəhərindəki virus ilkin olaraq başlanğıc götürüb. 80.000-ə yaxın təxminən yoluxma sayına rəğmən ölüm sayı kifayət qədər aşağıdır. Yəni, bu Çində görülən tədbirlərin yüksək effektliyindən xəbər verir. Əgər tədbirlər bu şəkildə olmazsa və yaxud da əgər bu virusun bu forması bir 100 il əvvəlki dünya səhiyyəsində baş verərsə, təbii ki, itkilər daha çox ola bilərdi. Təşəkkürlər, professor. Çox zaman suallar yaranır, yəni sosial şəbəkələrdə də ki, niyə məhz öldürücüdür? Bəziləri, məsələn, siz tibbi terminologiyayla bunu bilməsələr də, konkret olaraq yəqin bizi izləyənlər üçün də maraqlı olar ki, koronavirus tənəffüs sistemini aradan apardığına görə dərhal tez bir zamanda, özü onun inkubasiya dönəmini 14-25 gün qeyd edirlər. Yəni, 2-3 həftə. Yəni, 2-3 həftə olur. Yəni, Çində 25 günə qədər qeyd edirlər ondan bağlı. Yəqin ki, bizim cəmiyyətdə yaranan panikaların bəziləri də, yəni bəzi digərançılıqlarda, məsələ bu xəstəlik haqqında konkret məlumat olmamasından
bağlıdır. Bizim əməkdaşlarımız Bakı küçələrində koronavirus Bakıda yayılıbmı sizcə? Bununla bağlı nə etmək olar? Koronavirusun mahiyyəti ilə bağlı müəyyən sorğular keçiriblər, yəni video sorğular. Onu izləyək, sonra söhbətimizi davam etdirək. Sizcə Azərbaycanda koronavirusu varmı? Yox, hələ ki fikrimcə yoxdur. Bəs koronavirusu olsa bir vətəndaş olaraq nə düşünürsünüz, nə edəcəksiniz? Əlimizdən gələnə gəlsə kömək eləyərik, yəni hansısa dəstəyimi deyə, ya aksiya deyə, yəni nəsə yardım olsa canla başına gələ bilərik. Bəs qorunma? Qorunmaq? Hələ ki inanmıram deyə qorunmuram. Hələ ki rəsmi məlumatda verilməyib, yəni yoxdur. Ona görə də olanda yəqin ki bildirlər rəsmi şəkildə. Yox, ora mümkün deyil. O birinci dövlət axı heç kim dövlət onu gizlətməz. Çünki o gizlətməklə heç kim burada qazanmır. Elə şey düzgün deyil. Onu yazanlar bir koronavirus olsa dövlət gizlətməz. Əlbəttə gizlətməz. Nəyə görə gizlətməlidir? Azərbaycanda əgər koronavirus olarsa, inanıram ki Səhiyyə Nazirliyi bu haqda məlumat verər. Əhalini maarifləndirərlər ki, yəni hansı tədbirləri görmək lazımdır, nə etmək lazımdır. Yəni məncə inanmaq ehtiyac yoxdur, yəni o cür şayələrə. Nə deyim valla, hələ rast gəlməmişəm yəni. Ümumiyyətlə, əgər koronavirus haqqında danışırıqsa, gəlin danışaq, onun kökü hardandır, ümumiyyətlə, o necə əmələ gəlir, harda olur, nə fər olur. Koronavirus bu təzə bir şey deyil. Yəni, əgər bir insan yoluxubsa, qorxmasın. Qorxmağa ehtiyac yoxdur, bu ölümcül bir şey deyil. O insan 14 gün sadəcə olaraq özünü cəmiyyətdən qorumalıdır. Yəni, cəmiyyət arasında çıxmamalıdır, kimisə yoluxdurmamalıdır. Davam edirik, əziz izləyicilər. Bugün koronavirusdan danışırıq. Bugün bəşəriyyətin ən böyük bəlası deyə bilərik. Çünki artıq bu koronavirus həm Asiya ölkələrdə, artıq Avropada, İtaliya kimi Avropanın aparıcı ölkələrindən birində geniş nigarançılıqlara səbəb olub, artıq ölüm faktları var və gəlir Azərbaycan. Azərbaycan bununla bağlı nə edə bilər? Son günlərdə maraqlı bir fakt oxudum. 1903-cü ildə vəba xəstəliyi tüğyən eləyəndə həmin dönəmdə Kərbalada yaranıb. Sonra 1904-cü ildə Kirmanşahda, İranın Kirmanşah şəhərində Qacar hökuməti onu aşkar edilən kimi təcili Kərbalaya səfərləri qadağan edib, amma Ayətullah Məməğani deyib ki, deməli, dini mərkəzlərə gediş-gəlişi, ziyarətləri qadağan etmək olmaz. Və bunun nəticəsində bir neçə ay içərisində artıq Tehranda hər gün 200 nəfərdən artıq insan həyatını itirib. Qumda baş verən olaylar bir az da o tarixin təkrarlanmasına səbəb oldu və artıq Azərbaycana belə gəlib çıxıb o virus. Ümumiyyətlə, nə etmək olardı, İran nə edə bilərdi və bugün biz nə etməliyik, bunu sizdən eşitmək istəyirik. Məsələ buradadır ki, bir tarixi ekskurs elədirsiniz. Bax, 4 təhlükəli infeksiya bugün ayrılır. Yəni, vəba, taun, sarı qızdırma, bir də təbii çiçək. Təbii çiçək vaksinasiya nəticəsində artıq sıradan çıxıb, reyestrdən çıxarılıb, onun yerinə qrip əlavə edilib. Hər il dünyada qripdən bundan çox adam dünyasını dəyişir. Sadəcə olaraq, ümumi statistikanı götürsək. Yəni, qripdən də itkilər böyük olur. Məsələn, təkcə 18-ci ildə baş verən İspan qripindən dünya əhalisinin 5% tələf olur. 100 milyona yaxın insan. Bu, 2-ci dünya müharibəsində dünyasını dəyişən, həlak olan insanlardan 2 dəfə çoxdur. Yəni, epidemiya olduğu üçün diqqət mərkəzinə gəlib və yayılma tendensiyası olduğuna görə bugün artıq yaranmış durumun pandemiya adlandırmaq olar. Artıq çünki bu qitələrdən bir-birinə yayılma gedir. 50-yə yaxın ölkədə konkret olaraq rəsmən registrasiya olunub. Amma bütün bunlara baxmayaraq görülən tədbirlərin effektliyi nəticəsində itkilər minimuma endirilə bilib. Azərbaycana gəldikdə isə təbii ki Azərbaycan İranla böyük sərhəd qonşuluğundadır və Azərbaycan da müəyyən karantin tədbirlərini görməyə başlayıb. Artıq transsərhəd keçid zonalarında nəzarət gücləndirilib, komissiyalar yaradılıb, yavaş-yavaş başlayıblar bu televiziya ekranlarına əhaliyə müəyyən məlumatlar verməyə və s. Sadəcə bir məsələ var ki,
əhali arasında panika yaranır və panikaya düşməyə qəti ehtiyac yoxdur. İnsanlar sadəcə rejimi düzgün gözləməlidirlər. İstər preventiv tədbirlər, istər müalicə tədbirlərin düzgün əməl olunsa və karantin tədbirləri düzgün yerinə yetsə, mən hesab edirəm ki, mart ayının sonuna qədər bu virusun aktivliyi aşağı düşəcək və təxminən aprel ayında demək olar ki, biz artıq bu epidemik vəziyyətin sönməsini. Məsələn, iddia olunur ki, virus 25-27 dərəcədə artıq aktivliyini aşağı enir, yəni xarici havada. İnsan orqanizmində insan orqanizmin verdiyi reaksiyanın özü də virusun məhvinə səbəb olur. Və bütün dünyasının dəyişənlərinin təhlili göstərir ki, onlar ya yanaşı ağır xəstəlikləri olan şəxslər olub və yaxud da bu xəstəliyə önəm verməyən, ayaq üstə soyuq dəyməyi keçirən, heç bir tədbir görməyən şəxslər. Ümumiyyətlə, qripin özündə də, əgər əhəmiyyət verməyəndə müəyyən ağırlaşmalar olur, biz olayı hər il görürük. Yəni, hər il dünyanın bütün ölkələrində mövsimi soyuq dəyirmə xəstəlikləri var. Bunu koronavirusda bu qəbildən dəyərləndirmək lazımdır. Yəni, panikaya düşmək lazım deyil. Əksinə, əhali sosiallaşmalıdır, bir-birinə kömək eləməlidir, bir-birinə dəstək verməlidir, bir-birinin qayğısına qalmalıdır belə situasiyada. Bu, bir epidemik nəzarət sistemidir və sadəcə olaraq hansı tədbirlər görülməlidir? İndi gör, şübhəsiz, elə mən onunla bağlı çox hörmətli Qubad bəy, Qubad Badoğlu, Azərbaycan Hərəkatının sədri, bununla bağlı 10 təklif paketi irəli sürmüş. Yəqin siz də bununla tanışsınız. Mən istəyərdim ki, bunlar nə qədəri realdır, nə qədəri bugün təxirə salınmazdı. Bax, mən istəyərdim, bax, bununla bağlı. Qubad bəyin irəli sürdüyü təkliflər bir kompleks yanaşmadır. Əslində, bu epidemioloji nəzarətin, karantin tədbirlərinin istər dövlət inzibati, istərsə də təşkilatı tərəflərini əhatə edir. Yəni, dövlətin komissiyası bu məsələyə audiyyəti olan bütün qurumları o işə cəlb etməlidir. Yəni, burada söhbət gedir, ölkəyə daxil olan ərzaq məhsulları, dərmanlar, müxtəlif sənaye malları və s. Yəni, bütün bunlar hamısı gömrük məntəqələrindən tutunur, sərhəd xidmətindən, Fövqəladə Hallar Nazirliyi, Səhiyyə Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyindən ibarət bir komissiya olmalıdır ki, bu işi vaxtında lokallaşdıra bilsin. İndi Azərbaycan ərazisində hələli koronavirusun identifikasiyası yoxdur. Hı-hı. Yəni, rəsmən bu elan olunmasa, biz bunu iddia eləyə bilmirik. Yəni, söhbət bundan gedir. Çünki bu koronavirus mikroskop altında identifikasiya olunmalıdır. Hı-hı. Söhbət bundan gedir. Amma bütün bunlara baxmayaraq, biz çalışmalıyıq ki, bu situasiyada minimal itkilərlə çıxaq. Mənim hesab edirəm ki, daha faydalı olar ki, biz əhaliyə müəyyən tövsiyələrimizi deyək. Yəni, insanlar öz imkanları daxilində bunları əməl eləsə daha yaxşı olar. Məsələn, müxtəlif fikirlər var. Bugün bilirsiniz ki, süni ajiyataj yaradılır, işbazlar bundan su istifadə edirlər, aptek şəbəkələrində maskalar tapılmır, spirt tapılmır və s. Əvvəla, spirt bu virusu öldürmür. Bununla çox insanlar özlərini yormasınlar. Birinci növbədə ağız və burun boşluğu bayıra çıxanda yaxşı olar ki, maska ilə bağlansın. Tibbi maskalar təxminən 20 dəqiqə müddətində ümumiyyətlə, hava damcı yolu ilə keçən infeksiyalar üçün etibarlı qoruma vasitəsidir. Ondan sonra nəfəs yollarında olan nəmişlik, orada kondensasiya olur, buxar və həmin, deyək ki, maska islanmağa başlayır. İslananda xaricdən artıq hava damcı yolu drenaj eləyə bilir içəri. Ona görə də onun 20 dəqiqədən sonra effektliyi itir. Yəni, bayırda çox qalan insanlar maskaları... Yəni, o maskaları... maskanın ajotajını yaratmağa gərək yoxdur. Bəli. Maska ümumiyyətlə təsirsizdir. Bəli. Yəni, maskaya xüsusi, maska sadəcə 20 dəqiqədən sonra effektliyi itir, o dəyişməlidir. İkincisi, ən çox əllərin yuyulmasına diqqət olunmalıdır. Kontakt yolu infeksiyanın keçməsinə rol oynayan yollardan biridir. Hava damcı, hava toz, fekal oral və kontakt yolu. Ona görə əllərin yuyulması çox mühümdür. Əllərin
yulmadan, ağız boşluğuna aparılması, seriş qişalara dəydirilməsi, gözlərin ovuşdurulması və s. qəti yol verilməzdir. Xüsusilə uşaqlara diqqət eləmək lazım, çünki uşaqlar, onlar başa düşmürlər, əllərini hər yerə vururlar. Məsələn, liftdə əl vurmaq, avtobusda müəyyən yerlər tutmaq, ictimai yerlərdə ki, insanlar daim istifadə, məsələn, metrolarda, eskalatorun və s. və mütləq əllər yulmalıdır ondan sonra. Bax, bunu bir gündə 10-15 dəfə buna riayət edəm. Əllər isti su altında sabunla yulmalıdır yarım dəqiqə müddətinə. Yumaqda məqsəd odur ki, əlin üzərində olan dəridəki pi qatını və onun üzərinə yapışmış bütün mikroblar, viruslar və digər hissəciklər, mikroorqanizmlər onunla yulub gedir və əldəki məsamələr açılır və o, demək olar ki, bu patogen mikroorqanizmlərdən azad olur. Bax, bunlar çox ciddi. Əlini spirtlə silmək tam mənasız bir şeydir. Çünki mikroblar orada dura-dura, pi qatının içində onlar hopurlar. O spirt onu həll eləmir və spirt virusları öldürmür, demək olar. Virusları öldürmək üçün xüsusi məhlullar var. Və təcrübə ən sadə praktiki bu üsul hamısından effektivdir. Ona görə də insanlara tövsiyə olunur ki, bundan istifadə eləsinlər. Və bir də qidalanmaya ciddi fikir vermək lazımdır. Fast food və s. kimi qidalardansa meyvə, tərəvəz daha çox qəbul eləmək lazımdır. Çünki bunlar vitaminlər, mineral maddələr burada daha çoxdur və onlar yaxşı axar su altına yulmalıdır. Ətin və yumurtanın bişirilməsinə çox ciddi fikir vermək lazımdır. Çünki bu zoonotropik, zoonoz infeksiyadır, heyvanlardan insanlara keçib, ona görə də buna diqqət olunmalıdır. İnsanlar bu tədbirlərə riayət eləsə, kütləvi yerlərdə iştirak etməkdə İctimai yerlərdə getməkdə mümkün qədər, məsələn, idman zallarıdır, mümkün qədər, yəni onları məhdudiyyət, təxirə salmaq məqsədi yoxdur. İndi əl-alda ali məktəblərin, universitetlərin, sonra orta məktəblərin, iş yerlərinin hələlik bağlanmasına bir gərək yoxdur, çünki bu ilə bağlı bir ortada real. Amma hər halda bu situasiya gündəmdə qalır. Əgər olacağı təqdirdə müəyyən dezinfeksiya tədbirlərinin həyata keçirilməsi çox vacibdir. Xüsusilə avtobusda gəzən şəxslər, avtobusdan, ictimai nəqliyyatdan istifadə edən şəxslər buna diqqət eləməlidir və avtobusun içərisi hər dəfə sərnişin boşaldandan sonra yaxşı olar ki, dezinfeksiya edilsin. Bunlar reallığında biraz reallaşması mümkün görünmür bunların. Çünki bizdəki durumu da bilirik. Bə. Amma bütün hallarda sizin bu tövsiyələriniz gərəkli tövsiyələrdir, vacibdir. Xəstələndiyi halda, məsələn, koronavirusun spesifik əlamətləri nədədir? Məsələn, bütün o yuxarı tənəffüs yolları infeksiyaları o qripə bənzər əlamətlər yaradır. El arasında adi soyuq dəmalına hamı deyə qrip olmuşam. Qrip olmuşam, doğru. Yəni, əslində, qrip burada ümumiləşdirici bir addır. Konkret qrip virusu deyil. Ola bilsin ki, insan soyuq dəmi olur, həmin viruslardan biri fəallaşır. Yuxarı tənəffüs yollarında parazitli eləyən və bu koronavirusun məhz bu ştamı orqanizmə yoluxduqda ilk dəfə onun çoxaldığı yer boğaz boşluğu, boğaz hissədədir. Orada virus çoxalır, hüceyrə daxilinə nüfuz eləyir. Ondan sonra insanlarda sanki deməli bağırsaqların işlənməsi baş verir, sonra ümumi halsızlıq baş verə bilər, sonra tədricən nəfəs darlığı, tənəffüs çətinliyi baş verir və sonda bu deyək ki, qatar əlamətləri özünü hiss edən kimi həkimə müraciət etmək gərəkdir. Boğazın qıcıqlanması, bağırsaqların işləməsi, diariya və s. olan kimi həkimə yataq rejiminə keçməli, çoxlu maye qəbul etməli, həkimə müraciət etmək lazımdır. Uşaqların su tutumu az olduğuna görə onların qusması və diariyası onlarda qız olmalara gətirib çıxara bilər. Onca uşaqlara duz məhlulları, ilgidron məsələn aptiklərdə olur, onu hazırlamaq lazımdır, tez-tez vermək lazımdır ki, su balansı pozulmasın. Amma yaşlı adamlar maye qəbul etməlidirlər daha çox. Təbii üsullardan istifadə eləmək olar, mürəbbələr və s. orqanizmi, deyək ki, o tərləmə yaradan, sonra orqanizmin immun sistemi möhkəmlədən, vasitələrdən istifadə eləmək. Alkoqoldan istifadə tam əsassız bir şeydir. Süzləmi sarımsaq və s. Yəni, bunlar insanlara bunu tövsiyə eləmək əslində onların başını qatmaqdır. Mən hesab edirəm ki, insanlar daha çox praktiki önəmi olan vərdişlərə bu əməl eləməlidirlər. Ondan sonra həkim çağırmaq lazımdır. Qətiyyən öz başına antibiotik qəbul etmək, müxtəlif dərmanlardan istifadə etmək bu situasiyada məsləhət görülür. Aynındır. Biz hər verilişdə belə bir verilişin mövzusuna uyğun olaraq
İnternet sorğusu da keçiririk. Təxminən 6000-dən artıq deməli iştirakçı var burada. Nədən ibarətdir? Sizcə virusa qarşı aparılan profilaktik tədbirlər qənaət bəxşdirmi yəni ölkədə? Burada öncə deməli bizim respondentlərin fikrini sizə açıqlayım. Bəli, xeyri tədbir görülüb 3%, xeyir heç bir ciddi tədbir görülməyib 77%, qismən nələrsə edilib, amma qənaət bəxş deyil 7%, məni koronavirus maraqlandırmı, daha ciddi problemlər var 12%. Sizcə nə qədər realdır? Mən hesab edirəm ki, qismən müəyyən tədbirlər görülüb, çünki insanlar bilmir. Artıq müxtəlif xəstəxanalarda müəyyən göstərişlər verilib, maskalar paylanılıb, sonra xəstəxanaların bəzi xəstəxanalar müəyyən ekstremal situasiya hazırlanıb, sərhədlərdə nəzarət güclənməyə başlayıb. Siz bilirsiniz ki, bu yaxında dövlət rəsmilərini cənub tərəfə, İran tərəfə göndərmişlər müəyyən o epidemioloji vəziyyəti orada dəyərləndirmək üçün. Müəyyən işlər görülüb, təbii ki, bunlar yetərli deyil. Yetərli deyil. Amma müəyyən işlər görülüb. Mən hesab edirəm ki, biz Çin təcrübəsinə müraciət eləsə daha yaxşı olar. Çində görülən tədbirlər hətta Ümumdünya Səhiyyə Təşkilatının özü üçün də bir nümunə ola bilər. Siz orada gördünüz, qısa müddətdə böyük bir xəstəxana tikildi. Çox güclü dezinfeksiyacı tədbirlər aparıldı. İnsanlar karantin tədbirləri dəqiq şəkildə həyata keçirdi. Karantin tədbiri nədir? Konkret bir ərazidə epidemioloji tədbirlərin, qaydaların həyata keçirilməsi. Orada dövlətin qanunları artıq qüvvədən düşür. Karantin qanunları. Həmin epidemioloji ocaq tam söndürülənə qədər onlar qüvvədə olur. Çində ona riayət elədiklərinə Amma görə... Amma Cənubi Koreyada daha effektiv olub. Əlbəttə, onlar əvvəlcədən preventiv tədbirlər. Preventivlik Çin, çox. Çin xeyli yoluxmadan sonra işin içinə girdi. Ona görə də müəyyən itkilərlə üz-üzə qaldı. Amma mən yenə deyəm ki, məsələn, İngiltərədə, Fransada, Almaniyada da yoluxmalları var, amma onlar kifayətlə effektiv tədbirlər görə bildilər. Və preventiv tədbirlərin görülməsi nəticəsində artıq ölüm halları çox azdır. Yəni, Çinin özündə yoluxanlar arasında bu ölüm halları var və 80.000 yoluxmaya qarşı 2500 ölüm halı bu epidemiyonun ümumi statistikada yüksək dəhşətli rəqəm deyil. Yəni. Professor, verilişimizin sonuna təxminən 2 dəqiqəmiz qalıb. Bir də yəqin bizim izləyicilərimiz üçün maraqlı olar. Bayaq qeyd etdiniz ki, martın sonlarına qədər bu virusun aradan getməsi real görünür. Və bizi qarşıda bir Novruz bayramı gözləyir. Novruz bayramında da adətən qonşu ölkədən, soydaşlarımız yaşayırlar orada 35 milyon artıq, həm onlar, həm İran vətəndaşlarının Azərbaycana kütləvi gəlişi gözləyir. Bundan hətta mən izlədim, bəzi turizm şirkətləri hələ də təbliğatlarını aparırlar və İranda da gəliş var. Sizcə, bu dönəmdə bizim sərhədimiz, bizim Azərbaycanın əlaqədar qurumları, səhiyyə sistemimiz necə deməli hərəkət etməlidir? Mən istəyərdim bu yəqin ki, nigaran edici bir. Mən düşünürəm ki, xüsusi panikə ehtiyac yoxdur. Məsələ burdadır ki, havalar xeyli isti keçir. Yəni əslində qış fəslinin rejiminə nisbətən məsələn 10 il, 15 il Bakıdakı qış fəslinə nisbətən və mart ayında havaların xeyli istiləşməsi proqnozlaşdırılır. Düzdür, mart təlatümlü idi. Yəni, amma ona baxmayaraq dinamikada hava istiləşəcək və Novruz bayramının artıq xeyli deməli, havanın istiləşməsi proqnozlaşdırır və o dövrə qədər infeksiyanın artıq sporadik qalacağı və demək olar, ocaqların sönməsi proqnozlaşdırır. Mən düşünürəm ki, aprel ayında mənzərə tamamilə başqa olacaq və inşallah hesab edirəm ki, marta yəqin ki, bizim o gəlişlər yenə də reallaşa bilər. Problem yaranmayacaq. İnşallah. Çox təşəkkürlər. Hər halda professor optimist yanaşır bu məsələyə və təbii ki, mütəxəssisin yanaşması bizim üçün daha əsaslıdır. Ona görə biz də insanlarımıza üz tutub deyirik ki, bundan bağlı panikaya gərək yoxdur. Nigarançılıq olmalıdır, ehtiyat tədbirləri olmalıdır, amma panikaya gərək yoxdur. İnşallah ki, bəşəriyyət çox virusları, çox problemləri deməli, arxada qoyub. Bu da növbəti olacaq, yəni növbəti problem olacaq ki, arxada qalsın. Təşəkkür edirik, Adil müəllim. Əziz izləyicilər, bu da nəzərinizə çatdırırıq ki, 24 dəqiqənin bugünkü buraxılışında qonağımız tibb elmləri doktoru professor Adil Qeybulla idi. Sağ olun, sağ olun, qalın.